Salamlar hər kəsə. Bugün sizinlə sinif 8 bölmə 5.2-nin məsələ həllərinə bərabər baxaq. Bir də bunu qeyd edim ki, bu məsələ həlləri 2 summativ qiymətləndirmə 5-ə düşə biləcək suallardır. Ona görə də yazdırdıqlarımı qeyd aparın. Baxın, yazılıbdır. Fosfor PO3 maddəsinin yanmasından difosfor pentaoksid və su alınır. Reaksiya tərkibini tərtib edin. Fosfor PH3 oksigendə yanma reaksiyasından difosfor pentaoksid əmələ gəlir, bir də su əmələ gəlir. İndi gəlin bunu əmsallaşdıraq. 2 fosfor olduğu üçün bura 2 yazıram. 6 dənə hidrogenidir. Bura 3 yazıram. Oksigenin sayını tapaq. 5 plus 3 neçə ədəsidir? 5 plus 3 neçə ədəsidir? 8. Ona görə burada 4 yazıram. Reaksiya tərkibimiz bu şəkildədir. Bunu qeyd edin. Çünki bu da önəmli reaksiyalardan biridir. İndi ikinci suala baxaq. Lityum oksid, xrom 3 oksid, mis 1 oksid, hidrogen oksid, azot monoksid, diazot trioksid, azot dioksid, diazot pentoksid, silisyum dioksid, karbon monoksid, silisyum trioksid, dixlor, heptoksidlərin adlarını adlandırın. Mən zaten adlandırdım. İndi bir qeydlərimizi götürək. Lityum sabit valentdə olduğu üçün olasıdır. Lityum oksid. Xrom burada 3 valentlidir. Xrom dəyişən valentlidir. Ona görə burada xrom 3 oksid olasıdır. Xrom 3 oksid. Sonra digəri isə mis 2O'dur. Buradan gördüyümüz kimi oksigen 2 valentlidir. Oksigen 2, mis isə 1'dir. Deməli, mis 1 oksid olasıdır. Mis 1 oksid. Davam edək. İndi o birilərin digərlərini də yazaq. Sonra və başqa. Bunlarda qeyri-metallardır. Bunları rahat adlandırmaq olur. Və bunları da qeydlərinizi aparmağı unutmayın. Azotu yazaq. Azot monoksid, qeyri-metal olduğu azot monoksid. Sonra digərini yazaq. N2O3. Bu da diazot trioksiddir. Trioksid olasıdır. Digəri NO2'dir. Azot dioksid. Dioksid adlanır. İndi başqasını yazaq. N2O5. N2O5'i də bu şəkildə yazırıq. N2O5 diazot 5'i isə penta yazırıq. Pentaoksid adlanır. Bunlar isə silisyum silisyum dioksid, karbon dioksid. Buranı təmizləyək. Kükürt trioksid, dixlor, heptoksid olasıdır. Üçüncü suala baxaq. Üçüncü sualda nə deyilir? Metanın natamam yanmasına karbon qazı deyil, dəm qazı əmələ gələrsə, bu reaksiyanı tərtib edin. Yazaq. Metanı yandıraq. Metanın oksigenlə reaksiyasını yazırıq. Qeydimizi aparaq. CH4 O2-də yanır və dəm qazı əmələ gəlir. Karbon monoksid əmələ gəlir. Bir də H2O əmələ gələsidir. Burada 4 olduğu üçün bura 2 yazaq. 2 yazırıq. Yenə də bir dəqiqə buranı silək. Belə. CH4 plus O2 karbon monoksid H2O əmələ gələsidir. Bəli, burada 4 dənə hidrogen var. Bura 2 yazırıq. Oksigen sayı isə burada neçə olur? 3 ədəd. 3 olur. Nə edək? Bura 2 yazaq. Burada 2 yazmalıyıq. Burada 4 yazırıq. Bəli, bu şəkildə olasıdır. Burada 3 yazasıyıq. Deməli, natamam yanmada
Metanın molu 2 olasıdır. Molu 2 olasıdır. Oksigeninki 3. Karbon monoksidininki 2. Hidrogeninki, suyunki isə 4 HO olasıdır. Bunu da qeyd edə bilərsiniz. Digər suallara keçək. Amoniak, SO2, kalium nitrat, natrium 2O maddələri hansılar oksiddir? Cavablarınızı əsaslandırın. Bəli, oksid nə idi? 2 elementdən ibarət olsun. 2 elementdən. 3 element, 3 atom demirəm, element deyirəm. 2 elementdən ibarət olsun və oksigenin oksidləşmə dərəcəsi -2 olsun. İndi birdən başlayaq. NH3. Bu 2 elementdən ibarətdir, ancaq oksigen yoxdur. Çünki biri oksigen olmalıdır. Deməli, bu oksid deyil. Oksid deyil. Digər sualı keçək. SO2. Baxın, 2 elementdən ibarətdir. Kükürt və oksigen. Oksigenin oksidləşmə dərəcəsi -2-dir. Kükürdünki müsbət 4-dür və bu oksiddir. Oksid. Bu oksiddir. Qeydlərinizi götürün yenə. Sonra kalium NO3. Kalium NO3'dür. Baxın, bu 3 elementdən ibarətdir. Kaliumdan, azotdan, bir də oksigendən. Bu oksid deyil. Oksid deyil. Deyil də qeyd edək. Digərinə baxaq indi isə. Natrium 2O. Bəli, natrium 2 o isə 2 elementdən ibarətdir. Natrium müsbət 1-dir. Oksigen -2-dir. Bu da oksiddir. Oksid adlanır. Bəli. İndi ikinci suala baxaq. İkinci sualda bizə nə deyilir? Kalsiyum, alüminium və kükürt və hidrogenin yanma reaksiyalarının tənliklərini tərtib edin. İkinci sualdan başlayaq. Kalsiyum, bəli. Kalsiyum yanaraq oksigəndə kalsiyum oksid əmələ gəlir. Bu şəkildə 2 yazıram. Burada 2 yazıram. Bunları qeyd edin. Alüminium yazıram. Alüminiumun oksigenlə yanmasından alüminium sabit valentlidir, 3 valentlidir. Alüminium 2O2 əmələ gəlir. Bura 2 yazıram. Burada 3 yazıram. Və bura 4 yazmalıyam. Burada 4 yazmalıyam. Bura 2. Burada 3 yazmalıyam. Yəni 4-ün 3 şəklində olasıdır. Bu kalsiyum və alüminium. İndi kükürdü və hidrogeni yazıram. Kükürt oksigenlə reaksiyaya girir və SO2 əmələ gəlir. Çox sadə reaksiyadır. Hidrogendə oksigenlə reaksiyaya girir. H2O əmələ gəlir. Bura 2 yazıram. Burada 2 yazdığım zaman uyğun olur. Baxın, bu 4 reaksiyanı qeyd dəftərinizə yaza bilərsiniz. Bu çünki düşmə ehtimalı olan suallardır və digər vaxtlarda da qarşınıza çıxasıdır. Metal oksidlərini adlandırın. Baxın, dəmir 2O3. Dəmir dəyişən valentlidir. Dəmir yazırıq. Neçə valentlidir? Buradan baxırıq 3. Dəmir 3 oksid adlanır. Digəri xrom odur. Bir dəqiqə, xrom odur. Burada xrom 2 valentlidir, dəyişkəndir. Xrom yazırıq 2 oksid adlanır. Digərinə baxırıq. Kalium 2O'dur. Burada kalium oksid deyirik. Çünki kalium sabit valentlidir. Ona görə kalium oksidi adlanır. Digəri mis odur. Burada mis 2 oksiddir. 2 oksid sabit dəyişən valentlidir. Mis. Ona görə mis 2 oksid adlanır. Digərinə baxaq. Magnezium. Magnezium sabit valentlidir. Bu da magnezium oksid olasıdır. Və burada 2 valentlidir, sabitdir. Bunlar da bu şəkildə. İndi digər suallara keçək. Oksidlərin formulunu tərtib edin. Bizə ad verilibdir. İndi biz bunları tərtib edəcəyik. Sabit və dəyişkən variantları bilmək lazımdır. Alüminium oksid. Alüminium bildiyimiz kimi sabitdir. 3 valentlidir. Oksigen 2, alüminium 3. 2 buraya, 3 də buraya düşəsidir. İndi B variantına baxaq. Givə 2 oksid. Givə dəyişkən valentlidir. Givə yazırıq 2 oksid. Bu da bu şəkildə olasıdır. C variantına mis 1 oksid. Mis 2O olasıdır. Sink oksid. Sink sabit valentlidir. 2 valentlidir. Digəri Y. Diazot tiroksid. Diazot tiroksid də bu şəkildə
olasıdır. Kükürt dioksid. Bunu da qeyd edək. Hansıdır? F-dir. Kükürt dioksid olasıdır. C variantına azot monoksid və karbon dioksid də bu şəkildə olasıdır. Qeydlərinizi götürün. Çünki burada yazdıqlarım hər zaman düşmə ehtimalı olası suallara aiddir.